Şagirdlər, mən sizlərə ikinci sinif riyaziyyat iş dəftərindən səhifə 33 və 34-də olan tapşırıqların izahını verəcəm. Ümumiləşdirici tapşırıqlar, birinci tapşırıqdan başlayaq. Fərqi tapın. Gördüyümüz kimi, əziz şagirdlər, bizə alt-alta çıxma əməli veribdir. Biz bu kimi misallarda nə edirik? Təklikdən təkliyi çıxırıq, onluqdan onluğu çıxırıq. 5-dən 3-ün çıxırıq 2-si, 8-dən 2-sini çıxırıq 6-sı. Yəni 85-dən 23 çıxanda 62-si qalır. 9-dan 9-un çıxsaq 0-ı, 6-dan 1-in çıxsaq 5-i, 69-dan 19 çıxanda 50-si qalır. Davam edək. 75-dən 10 çıxanda 5-dən 0-ın çıxırıq 5-i, 7-dən 1 çıxırıq 6-sı, 9-dan 4-ün çıxırıq 5-i, 4-dən 3-ün çıxırıq 1-i, 4-dən 3-ünü çıxırıq 1-i, 5-dən 3-ün çıxırıq 2-si, 5-dən 3-ünü çıxırıq 2-si, 4-dən 1-in çıxırıq 3-ü. 8-dən 6-sını çıxanda qalır 2-si, 4-dən 1-in çıxanda qalır 3-ü. 7-dən 5-ini çıxsaq qalır 2-si, 7-dən 4-ün çıxsaq qalır 3-ü. Davam edək. 8-dən 4-ünü çıxsaq qalır 4-ü, 9-dan 6-sını çıxsaq qalır 3-ü. 8-dən 0 çıxanda qalır 8, 5-dən 3-ün çıxanda qalır 2-si. 0-dan 0 çıxsaq qalır 0-ı, 8-dən 3-ün çıxsaq qalır 5-i, 7-dən 0 çıxsaq qalır 7-si, 6-dan 6 çıxanda qalır 0-ı, öndə yazılan 0-ı yazmasaq da olar. 4-dən 1-in çıxanda qalır 3-ü, 7-dən 4-ün çıxanda qalır 3-ü, yəni 74-dən 41 çıxanda 33-ü qalır. 37-dən 25 çıxanda əvvəlcə təkliyi çıxırıq, 7-dən 5-ini çıxsaq 2-si, 3-dən 2-sini çıxsaq 1-i, 9-dan 6-sını çıxsaq 3-ü, 3-dən 2-sini çıxsaq 1-i, 7-dən 2-sini çıxsaq 5-i, 9-dan 5-ini çıxsaq 4-ü. Baxaq növbəti tapşırığa. Ədəd oxunda verilmiş təsvirə əsasən boş xanalara uyğun ədədləri yazın. Baxaq. Baxın, əziz şagirdlər. Nə yazıb? 87-dən 1 onluq, yəni 1 addım geri gəlib. 87-dən 10-un çıxıb, neçənin üzərinə gəlib düşür? 87-dən 10 çıxsaq, düşür 77-nin üzərinə, 77-dən 10 çıxanda 67-nin üzərinə, 67-dən də 5 çıxıb, gəlib neçənin üzərinə düşüb? Baxın, 62-nin üzərinə. Tapşırıqda bizə nə deyir? Ədəd oxunda verilmiş təsvirə əsasən boş xanalara uyğun ədədləri yaz. Baxın, əziz şagirdlər, 10, 20, üzərində də 5 gəlsə 25. Yəni, 87-dən neçəsini çıxıbdır? 87-dən 25-ini çıxıbdır. 87-dən 25-in çıxıb. Neçənin üzərində gəlib düşüb? Ədəd oxu üzərində 62-nin üzərində. Yəni, 87-dən 25 çıxanda qalır 62-si. Yəni, 87-dən 25 çıxanda biz necə çıxa bilərik? 2 onluq geri gedə bilərik. 10, 10. Və yerdə qalan təkliyi də 5 vahid. Geri getməklə cavabımızı ala bilərik. Misalları həll edin. Həll edək. 74-dən 12 çıxanda, baxın, ikinci tapşırıqda çıxdığımız kimi ədəd oxunda necə çıxırıqsa, yəni fikrimizdə də o cür düşünə bilərik. 74-dən 10 çıxa bilərik, yəni 74-dən 10 vahid geri gələ bilərik. 64-ün üzərində dayanarıq ədəd oxu üzərində. Təkliyi də çıxanda 64-dən də 2 vahid geri getsək, 62-nin üzərində dayanarıq. Yəni, 74-dən 12 çıxanda qalır 62-si. 44-dən 31 çıxsaq, 44-dən 30-unu çıxsaq qalır 14, 14-dən 1 çıxanda qalır 13. Yaxud da ki, 44-dən 3 onluq geri gələ bilərik. Sizə çətindirsə hesablamaq, əziz şagirdlər, onluqları barmağınızda tuta bilərsiniz. 3 onluq. 3 onluq geri gələ bilərsiniz. 44-dən 3 onluq geri gələndə 1 onluq geri gəlsəz 34, 2-ci onluğu geri gəlsəz 24, 3-cü onluğu geri gəlsəz 14. 14-dən də 1 təkliyi çıxanda qalır 13. 34-dən 4-ünü çıxsaz, 34-dən 4 çıxanda, baxırıq burada, yəni çıxılanımızda onluq yoxdur, təkliyi çıxırıq, 34-dən 4 çıxanda qalır 30-u.
79'dan 5-in çıxsaz, 9'dan 5 çıxsaz, təkliyi çıxsaz, öncə qalır 4-ü, onluq hissəsi yoxdur. 70-dən də, yəni 0 çıxsaq, edir 70. 70-in üzərinə 4 gəlsəz, edir 74. 57-dən 0 çıxsaz, əvvəlcə təkliyi çıxa bilərsiniz. 7-dən 0 çıxarsınız, 0. 50-dən də 50-ni çıxsaz, yəni 5 onluğumuz 50-dir, edir 0. 0-ın üstünə 7 gələndə edir 7. 99-dan 52 çıxsaq, iki qaydada, yəni izah edirəm. Bir qədər əvvəl ədəd ox üzərində hesablama qaydasına uyğun olaraq, məsələn, 99-dan 5 onluq geri gələ bilərsiniz. 99-dan 5 onluq geri gəlsəz, 99-dan 10 çıxsaz, 89, digər onluğu çıxsaz, 79, 69, 59, 49. 49-dan da yerdə qalan bu iki təkliyi çıxsaz, cavab edir 47. Yaxud da, əziz şagirdlər, təklikdən təkliyi çıxa bilərsiniz. 9-dan 2 çıxa bilərsiniz, 7-si. 9 onluğumuz 90, 5 onluğumuz 50. 90-dan da 50 çıxarsınız, 40. 40-ın üzərinə 7 gələndə edir 47. Sizə uyğun olan, asan gələn yolla hesablaya bilərsiniz. 8-dən 6-sını çıxaq. Qalır 2-si. 4 onluğumuz 40, 1 onluğumuz 10. 40-dan 10 çıxanda qalır 30-u. 30-un üzərinə 2 gələndə edir 32. Yəni 48-dən 16 çıxanda 32-si qalır. 51-dən 10 çıxsaq 41, 41-dən də 1 çıxanda edir 40. Davam edək. Boş xanalara uyğun ədədləri yaz. Yazaq. Hesablamanı kənarda da apara bilərsiniz. Boş xanaya uyğun ədədləri yazaq. 78-dən çıxırıq 26-sını. 78-dən 20 çıxsaq 58, 58-dən 6 çıxsaq edir 52. Boş xanaya yazırıq 52. Əlikin üzərinə 15 gəlsəz, əlikin üzərinə 10 gələndə edir 62, üzərinə 5 gələndə 67. 67-dən 31 çıxsaz, 67-dən 30 çıxırsız, 37 bir də çıxanda qalır 36-sı. 36-dan isə 23 çıxıb, 36-dan 20 çıxsaz, 16, 16-dan da 3 çıxanda qalır 13. Hesablamanı dediyim kimi isə asan olan üsuldan alt-alta yazmaqla kənarda da hesablaya bilərsiniz. 60-dan 30 çıxır. 60-dan 30 çıxanda neçəsi qalır? 30-u. Boş xanaya yazırıq 30. 30-un üzərinə 8 gəlsə edir 38. 38-in üzərinə 11 gəlsə, 38-in üzərinə öncə 10-u gəlin. 48 üzərinə 1 gələndə 49. 49-dan da 42-sini çıxsaq, 49-dan 42 çıxsan, 49-dan 40 çıxanda qalır 9-u, 2-ində çıxsaq qalır 7-si. Keçək növbəti tapşırığa. Bizə nə deyir? Tərəzinin gözlərini bərabərləşdirmək üçün neçə qub götürmək və ya əlavə etmək lazımdır? Boş xanalara uyğun ədədləri yaz. Baxın, əziz şagirdlər, şəkilə diqqət edirsiniz və bizə tapşırığı məchul ifadə kimi verib. Bu cür düşünərək daha rahat, daha asan yaza bilərik. Azalan, çıxılan, fərq. Çıxmanın komponenti azalan, çıxılan, fərq. Məchul çıxılanı tapmaq üçün nə edirik? Məchul çıxılanı tapmaq üçün azalandan fərqi çıxırıq. Yəni 27-dən 7-sini çıxırıq. 27-dən 7 çıxanda neçəsi qalır? 20-si. Aydındımı? 20. Burada isə toplanan, toplanan, cəm toplanan komponenti yada salırıq və məchul toplananı tapmaq üçün nə edirik? Cəmdən məlum toplananı çıxırıq. 27-dən 7-sini çıxırıq. 20-ni yazırıq bura. Yəni 20-nin üstünə 7 gəlsə 27. Yəni tərəzinin gözündən 20 kub götürməklə bərabərləşdirə bilərik. Yaxud da tərəzinin gözünə 20 kub əlavə etməklə tərəzinin gözünü bərabərləşdirə bilərik. Bura 20 kub əlavə edə bilərik. Yaxud da buradan 20 kubu götürə bilərik ki, tərəzinin gözü bərabər olsun. Davam edək. Baxaq, toplananın komponentini yadımıza salaq. Toplanan, toplanan, cəm. Məchul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxırıq. 45-dən 30 çıxırıq, qalır 15-i. Tərəzinin gözündən 15 kub götürə bilərik ki, tərəzinin gözü bərabər olsun. Və yaxud azalan, çıxılan, fərq. Məchul çıxılanı tapmaq üçün azalandan fərqi çıxırıq.
45'dan 30 çıxırıq 15'i və yaxud da tərəzinin gözündən 15 kub ya götürməliyik. Daha doğrusu ki tərəzinin gözü bərabər olsun. Yaxud da tərəzinin gözünə bu gözdə 15 kub əlavə etməliyik ki, hər iki göz bərabər olsun. Baxaq. Azalan, çıxılan fərq. Məhsul çıxılan tapmaq üçün azalandan fərqi çıxırıq. 58-dən 23 çıxanda neçəsi qalır? Qalır 35. Tərəzinin gözündən 35 kub götürməklə tərəzinin gözünü bərabərləşdirə bilərik. Bax, bunları götürə bilərik. Və yaxud da toplanan, cəm, məhsul toplanan tapmaq üçün cəmdən məlum toplananı çıxmaq lazımdır. 58-dən 23 çıxanda qalır 35. Və yaxud da tərəzinin gözünə 35 kub əlavə etməklə tərəzinin gözünü bərabərləşdirə bilərik. Baxaq 6-cı tapşırığa. Hesabla və müqayisə et. Öncə hesablamamızı aparaq, sonra müqayisə edək. 78-dən 12 çıxanda, 78-dən 10 çıxsaq 68, 2 çıxanda 66. 32-nin üstünə 23 gəlsək, 32-nin üzərinə 20 gələndə 53, üzərinə də bu təkliyi 3-ü gəlsək, edir 55. Müqayisə etsək, 66 çoxdur, yoxsa 55, 66 55-dən çoxdur. Yəni, 66 böyükdür 55-dən. Baxaq növbəti tapşırığa. 20-nin üzərinə 20 gəlirik. 40, 63-dən 20 çıxan, 23 çıxanda qalır 40-ı. 40 bərabərdir 40-a. 31-in üzərinə 26 gəlirik. 31-in üzərinə 26 gələndə 31-in üzərinə 20 gələk 51, üzərinə də 6 gəlsək 57. Birbaşa cavabları ona görə yazmıram ki, sizin hesablamanız üçün köməkli olsun. Ola bilər ki, hesablamada çətinlik çəkənlər ola bilər. 86-dan 20 çıxaq edir 66, 66-dan 4 çıxanda 62. 57 çoxdur, yoxsa 62? Təbii ki, 57 62-dən azdır. Yazırıq 57 kiçikdir 62. Davam edək. Aha, artıq 6-cı tapşırıq bitdi. Baxaq məsələmizə. Növbəti səhifədə, səhifə 34-də olan məsələmizə baxırıq. Lalə ədəd oxunda seçdiyi ədəddən 3 vahid geri sayıb 35 ədədinə çatdı. Lalə əvvəl hansı ədədi seçmişdi? Öncə məsələni 1 dəfə, 3 dəfə, 5 dəfə anlayana qədər oxuyuruq. Sonra isə tapşırıqları həll edirik. İlk öncə siz tapşırıqlara diqqət edin, sonra isə müəllimin dəstəyindən istifadə edin, səhvlərinizi və düzlərinizi yoxlayın. Lalə ədəd oxundan seçdiyi ədəddən 3 vahid geri gəlib 35-in üzərinə düşübsə, baxın, Lalə 3 vahid geri gəlməklə 35-in üzərinə düşüb. Lalə hansı ədədi seçmişdir? Bunu tapmaq üçün 35-dən 3 vahid irəli getmək lazımdır. 1, 2, 3. Lalə hansı ədədi seçmişdir? Lalə 38 ədədini seçib ki, 38-dən 3 vahid geri gəlməklə 35-in üzərinə düşüb. Buradan aydın olur ki, Lalə 35 ədədini, 38 ədədini seçib. Yaxud bunu deyil, Lalə hansı ədədi seçmişdir? Biz bunu tapmaq üçün belə yaza bilərik. Yəni, 35-dən 3 vahid irəli getməklə tapa bilərik. Və yaxud da 38-dən 3-ünü çıxarıq, yəni geri saymaqla 35 alarıq. Lalə hansı ədədi seçmişdi? Bizdən bunu soruşur. Lalə 38 ədədini seçmişdi. Lalə əvvəl hansı ədədi seçmişdi? 38 ədədini. Yazırıq 38. Baxaq. Rəqs dərnəyinə 48 nəfər iştirak edir. Rəqs dərnəyində 48 nəfər iştirak edir. Onlardan 20-si dünya xalqlarının rəqslərini, qalan şagirdlər isə milli rəqsləri öyrənirlər. Neçə şagird milli rəqs öyrənir? Milli rəqsləri öyrənən şagirdlərdən 15-i qız, qalanları oğlandırsa, neçə oğlan milli rəqs öyrənir? Baxın, əziz şagirdlər, ümumilikdə neçə nəfər dərnəyə gedir? 48 nəfər dərnəyə gedir. Bəs bu 48 nəfərdən 20-si xalq rəqsini öyrənirsə, 48-dən 20-si xalq rəqsini öyrənirsə, neçə nəfər milli rəqs öyrənir? 48-dən alt-alta da çıxa bilərsiniz, qarşı-qarşıya da çıxa bilərsiniz,
48'den. Çıxa bilərsiniz 20'sini. 8'dən 0 çıxsa 8'i, 4'dən 2 çıxsa 2'si. Buradan aydın olur ki, 48 nəfərdən 20 nəfəri dünya xalqlarının rəqsinə gedirsə, 28 nəfəri milli rəqsə gedir. 28 nəfər milli rəqsə gedir. Düzdür mü? Daha bizə bir sual verir. Milli rəqsləri öyrənən şagirdlərdən 15-i qız, qalanları oğlandırsa, neçə oğlan milli rəqs öyrənir? Milli rəqs öyrənən neçə nəfər var? 28 nəfər. Düzdür mü? Bunlar ümumilikdə saydı. 28 nəfərdən 15 nəfəri qızdırsa, neçə nəfəri oğlan edir? 25 nəfərdən 15-i qızdırsa, yəni ümumi saydan qızların sayını çıxmaqla biz oğlanların sayını müəyyən edə bilərik. Buradan aydın olur ki, 13 nəfər oğlandı. Oğlan. Neçə nəfər oğlan oldu? 13 nəfəri oğlan oldu. Milli rəqsə gedənlərin 13 nəfəri oğlandır. Davam edək 9-cu məsələmizlə. Göldə 22 ördək var idi. Bu qazların sayından 12 vahid çoxdur. Baxın, əziz şagirdlər, biz diqqət edək şəkilə. Şəkildə görürük ki, qazlar da üzür, ördəklər də üzür. Bizə deyir ki, göldə 22 ördək var. Bu qazların sayından 12 vahid çoxdur. Ördəklərin sayı qazların sayından 12 vahid çoxdursa, bu deməkdir ki, qazların sayı ördəklərin sayından 12 vahid azdır. Göldə deyir, neçə qaz var? Göldə 22 ördək varsa, bu qazların sayından 12 vahid çoxdursa, biz qazların sayını tapmaq üçün 22-dən çıxırıq 12-ni. 22-dən 12-sini çıxsaq, alırıq 10. Buradan aydın olur ki, qazların sayı neçə dənədir? Göldə 10 qaz var. Göldə cəmi neçə qaz və ördək var? Göldə 22 ördək var. Neçə dənə qaz var? 10 dənə qaz var. Bizə deyir, bunların birlikdə cəmi sayı nə qədərdir? Cəmi sayı 32 dənə. Ümumi sayı 32-dir. Keçək növbəti tapşırığımıza. 10-cu məsələyə diqqət edirik. Samir və Səbinə hərəsi lövhəyə 2 ox atdı. Samir neçə xal topladı? İlk öncə hərəsi 2 ox atıb Samirin neçə xal topladığını müəyyən edək. Hələ ki, məsələni yarıda saxlayıram. Baxırıq ki, Samir 2 dənə ox atıb, oxun biri neçənin üzərinə düşüb? 13-ün üzərinə, biri neçəyə düşüb? 15-in üzərinə. Düzdür mü? Samir neçə xal topladı? 13-ün üzərinə 15-i gəlməklə Samirin topladığı xalı müəyyən edirik ki, Samir 28 xal toplayıb. Bu Samirin topladığı xaldır. Samir. Sonra bizə deyir, Səbinə birinci cəhdə 13 xal topladı. O qalib gəlmək üçün ikinci cəhdə neçə xal toplamalı? Baxın, əziz şagirdlər, diqqətli oluruq. Samir də birinci cəhdə 13 xal toplamışdı. Cəhdin birində 13-dür. Səbinə də birinci cəhdə 13 xal toplayıb. Samir, Səbinə ikinci cəhdə oxu hansı ədədin üzərinə atmalı ki, hansı xalın üzərinə atmalı ki, Samirdən çox xal toplamış olsun. Bax, Səbinə ikinci cəhdə oxu atsa 14-ün üzərinə, Səbinə xalı eləyəcək 27. Biz Samirin xalı necə tapmışıq? 28 tapmışıq, düzdür mü? İkinci cəhdə 15-in üzərinə düşsə, onların xalı bərabər olacaq. Bizə lazımdır ki, Səbinənin xalı Samirin xalından çox olsun. Yəni, Səbinənin xalı 28-dən çox olsun. Ona görə Səbinə ikinci cəhdə xalını çox olması üçün 16-ın üzərinə ata bilər, 9-un üzərinə ata bilər. Yox, üzr istəyirəm, 9-un yox. 16-ın üzərinə ata bilər, 20-in üzərinə ata bilər ki, xalı çox olsun. Yəni, 15-dən böyük olanların üzərinə düşməlidir. Bizə deyik, ikinci cəhdə Səbinə o qalib gəlmək üçün ikinci cəhdə neçə xal toplamalıdır? Yəni, ikinci cəhdə o 28-dən çox xal toplamalıdır. 29 xal toplamalıdır. İkinci cəhdə o
Daha doğrusu elə bir ədədin üzerine atmalıdır ki, cəmi 29 eləsin. Məsəl üçün, ikinci cəhdə birinci 13-sə, Səbinə ikinci dəfə 16'nın üzerine atmalıdır ki, halı Samirdən çox olsun, qalib olsun. Və yaxud da birinci cəhdə 13 atıbsa, ikinci cəhdə 20'nin üzerine düşməlidir ki, halı Samirdən çox olsun. İzahlarımız bu qədər, əziz şagirdlər. Növbəti izahlarda görüşərik. İzahlardan bağlı hər hansı bir çətinliyiniz olarsa, rəy bölməsinə yazaraq suallarınızı verə bilərsiniz. Hələlik.